Bugün Prezident İlham Əliyevin doğum günüdür. Dövlət başçısının 59 yaşı tamam olur. Ali Baş Komandanın həyat yoluna nəzər salaq. İlham Heydəroğlu Əliyev 1961-ci il dekabrın 24-də Bakı şəhərində anadan olub. 1967-1977-ci illərdə burada orta məktəbdə oxuyub. 1977-ci ildə Moskva Dövlət Beynəlxalq Əlaqələr İnstitutuna daxil olub. 1985-ci ildə dissertasiya müdafiə edərək tarix elmləri namizədi dərəcəsi alıb. 1985-1990-cı illərdə Beynəlxalq Əlaqələr İnstitutunda müəllim işləyib. 1991-1994-cü illər ərzində özəl biznes sahəsində çalışıb və bir sıra istehsal kommersiya müəssisələrinə rəhbərlik edib. 1994-cü ildən 2003-cü ilin avqust ayına dək Dövlət Neft Şirkətinin vitse-prezidenti, sonra isə birinci vitse-prezidenti olub. Heydər Əliyevin neft strategiyasının həyata keçirilməsində fəal iştirak edib. Suveren Azərbaycanın neft siyasətinin geosiyasi aspektlərinə dair bir sıra tədqiqat işlərinin müəllifidir. Siyasi elmlər doktorudur. 1995-ci və 2000-ci illərdə iki dəfə Milli Məclisin üzvü seçilib. İlham Əliyev 1997-ci ildə Milli Olimpiya Komitəsinin prezidentidir. İdmanın və Olimpiya hərəkatının inkişafında böyük xidmətlərinə görə Beynəlxalq Olimpiya Komitəsinin Ali Ordeni ilə təltif edilib. 1999-cu ildə Yeni Azərbaycan Partiyası sədrinin müavini, 2001-ci ildə sədrin birinci müavini, 2005-ci ildə isə partiyanın sədri seçilib. Həmin tarixdən indiyədək Yeni Azərbaycan Partiyasının sədridir. 2001-2003-cü illərdə Avropa Şurası Parlament Assambleyasında Milli Məclisin nümayəndə heyətinin rəhbəri olub. 2003-cü ilin yanvar ayında Avropa Şurası Parlament Assambleyası sədrinin müavini və büro üzvü seçilib. 2003-cü il avqustun 4-də Milli Məclis tərəfindən təsdiq edildikdən sonra Respublikanın baş naziri təyin edilib. 2003-cü il oktyabrın 15-də Azərbaycan Respublikasının prezidenti seçilib. Seçicilərin 76%-dən çoxu İlham Əliyevin lehinə səs verib. O, 2003-cü il oktyabrın 31-də vəzifəsinin icrasına başlayıb. 2004-cü ilin aprelində Avropa ideallarına sədaqətinə görə Avropa Şurası Parlament Assambleyasının fəxri üzvü diplomu və Avropa Şurası Parlament Assambleyası medalı ilə təltif edilib. 2008-ci il oktyabrın 15-də keçirilən seçkilərdə seçicilərin 88,73% səsini qazanaraq ikinci dəfə prezident seçilib. Azərbaycan Respublikası prezidentinin səlahiyyətlərini həyata keçirərkən Azərbaycan Respublikasının konstitusiyasına əməl edəcəyimə, dövlətin müstəqilliyini və ərazi bütövlüyünü qoruyacağıma, xalqa ləyaqətlə xidmət edəcəyimə and içirəm. O, 2008-ci il oktyabrın 24-də vəzifəsinin icrasına başlayıb. 2013-cü il oktyabrın 9-da keçirilən seçkilərdə seçicilərin 84,54%-ni qazanan İlham Əliyev növbəti dəfə Azərbaycan prezidenti seçilib. 2018-ci il aprelin 11-də keçirilən seçkilərdə də İlham Əliyev seçicilərin 86,2%-səsini qazanaraq yenidən prezident seçilib. İlham Əliyev bir çox beynəlxalq orden, mükafat və fəxri adlarla təltif olunub. Hər zaman biliyi, savadı, zəkası ilə fərqlənən dövlət başçısının siyasi iradəsi və qətiyyəti sayəsində 30 ilə yaxın işğalda olan Azərbaycan torpaqları düşmən tapdağından azad edildi. Bu tarixi qələbə Ermənistan hərbi birləşmələrinin məğlub edilməzliyi barədə illərdir formalaşan mifi 44 gündə alt-üst etdi. 2020-ci il Müzəffər Ali Başkomandan İlham Əliyevin və Azərbaycan xalqının həyatına əbədi yazıldı. Dövlət başçısı dəmir iradəsi və uzaqgörən siyasəti nəticəsində sərkərdəsi olduğu ordu ilə birgə haqq savaşında qalib gəldi. O, öz adını əbədi olaraq tarixə yazdı. Tarix isə onu yazanları unutmur.